Biz xüsusi olaraq sizin üçün bir maraqlı video çəkdik. Bu videoda biz süni intellektdən, virtual reallıqdan, robotlardan və yaz planetlilərdən. Bu mövzumuz bunlar oldu. Tam videonu izləmək üçün sona qədər izləyin. Hoş gördük Suraz. Mən də hoş gördüm. Bugün biz bir möhtəşəm temadan danışacağıq. Suallarım var, bir neçə suallar. Yəni suallardan biri də gələcək dünyanı necə görürsən? Yəni təxmin il məsələsini dedin, neçə ildən sonra? Məsəl üçün rovna 30 ildən sonra və 50, 30-50 arası necə görürsən? Yəni texnologik baxımdan və dünyavi baxımdan. 30 il ərzində dəhşətli bir dəyişiklik görmürəm, amma ki virtual reallıq məncə reallaşmağa başlayacaq. Bizim həyatımıza daxil olacaq. Yəni ki birinci oyunlar vasitəsilə daha güclü həyatımıza daxil olacaq. Sonra nəticədə özümüz o həyatda. Yəni insan bədəni məncə getdikcə lazımsız olacaq. İnsanın beyni əsas təsəvvür edilir bir şeydir. Düz başa düşdüm. Yəni virtual aləm nə demək istəyirsən? Yəni açqını taxtı, oturdu və düşdü virtual aləmə və başlayacaq orada özünə həyat qurmağa, necə ki indi oyunda ferma qururlar, həyat qururlar. Evet. O da düşəcək orada fermaya, o özünə həyat quracaq, oyun quracaq və yavaş-yavaş məsələn orada qonşunun həyatlarını alacaq, torbalarını alacaq. Yəni o var, oyun var əslində hal-hazırda canlıdır, amma ki o real həyata, insanın daimi həyatına daxil olacaq da. Yəni ki hal-hazırda nadir halda kimsə gedir, onu oynayır da bilinir, amma ki o gündəlik həyata daxil olacaq. O kino var, Первому игроку приготовиться. Azərbaycan dilində bilmirəm necə adı. Birinci oyun hazırlaşsın. Oyuncu yəqin belə sıxır. O kinoya mən baxandan sonra gördüm ki, həqiqətən reallıq vardı. Yəni insan həmişə xəyallar qurur. Nəyə əli çatmır, xəyal qurur. Ya yuxudan biz niyə zövq alırıq? Çünki elə bilmədiyim şeyləri orada reallaşdırırıq da. O virtual reallıq da bizə onu verəcək, arzularımız ki var. Beyin qidalanırdı, beyin görür ki, mən gedirəm harasa, gəzirəm, istidi. Yəni o aparat effektləri hamısını verəcəkdi. Aşşinələri, hissiyatları hamısı ötürəcək. O kostyum kimi olacaq. Və orada rəqabət yaranacaq mütləq şəkildə ki, səni cəzb eləsin yenidə. Və mən elə düşünürəm ki, hələ plus orada bir hansısa bir qazanc mənbəyi də olacaq. Məsələn, gələcəkdə ola bilsin uşaqlarımız dedi ki, mən işləyirəm də. Deyirsən, getsən get işdə də. Deyəcək ki, mən işləyirəm də. Deyirsən, necə işləyirsən? İşləmirsən, bütün günü oyun oynayırsan. Deyir ki, mən virtual aləmdə işləyirəm. Evet. Mama ya papa kartıma da pul gəlir. Məsəl üçün də günə 8 dollar, 10 dollar orada nə qədər çox oynasa, pasiv daxil. Bəli, nə qədər çox xal yığsa, o qədər də onun balansına nə isə yüklənilər gələcək. Nə qədər paylaşım eləsə sonra öz şəbəkələrində falan da. Mən düşünürəm ki, belə bir sistem olacaq və bu cür cəzb edəcəklər insanları. Biz bugün fantastik gələ bilər virtual aləm, amma mən açığı bir 3D oyun oynamışam. Mən orada başa düşdüm ki, artıq yəni aç kimi taxtım və orada əslində ox atırdım nizə və sonra biz elə bir iki qardaş bir-birimizlə oynayası olduq. Və orada mən əyiləndə virtual aləmdə də mən əyilirəm. Qalxıram. Qardaşım orada məni görür uzaqdan qalanın tinindən, mənə ox atır. Mən əyilirəm, dəymədi mənə. Çıxıram, dəyir ox mənə. Yəni sensorlar vardı. Virtual aləmdə nə edirəm, o da onu o cür eləyir və mən qaçıram, gedirəm, orada da göstərir ki, mən gedirəm və mən bir anlıq elə bildim ki, oyunun öz içindəyim artıq. Mən orada başa düşdüm ki, virtual nəmir gələcək, yəni sürətlə qaçılmaz. Bəli. Mənə elə gəlir ki, bu Facebookun adının dəyişilməsinin də səbəbi elə o olacaq və yeni bir adla, yeni bir proyektlə gələcək və bildiyim qədər Mark Zuckerberg bildirmişdi də bəs virtuallığa daha önəm verəcək. Yəni virtual reallıq ki var, onu reallaşdırmağa başlayacaq. Beynin qidasıdır da, beyin istəyir ki, belə bir macəralar olsun. Fiziki olaraq bədən məncə get-gedə lazımsız olacaq. Necə ki, görə adicə protez avar eləyirlər, protez taxırlar, əli əvəz eləyir də. Bəli. Gələcəkdə mənim fikrimcə də, indi yaxın 30-50 il demirəm, haçan ucu süni intellekt məsələsi ki, daxil olacaq, insana sadəcə onun beyni lazım olacaq, bədən zat fiziki olaraq lazım olmayacaq. Eyni qayda ömrü də uzadacaqlar. Atam dediyimdə bir sözünə qüvvət deyir ki, inopolitiyanı ki biz bugün görürük, onlar da fiziki hərəkət etmədiyinə görə, biz yəni biz onları təsəvvür eləyirik beynimizdə necə. Deyir, onu ilk görən insan və ya ilk onun
Lap onlar yoxdular. İnoplanetyan kimsə bilməm. Yad planetlərə inanırsınız, inanmırsınız bilmirəm necə. Yəni onun axır bir figurası var. O təsəvvür bir var da. O təsəvvür kim bizim beynimizə qoyub? Görənlər. Görənlər də düz deyil. O görənlər onları necə təsəvvür edirlər? Başı böyük, bədənləri çox nazik. Bu da o deməkdir ki, onlar fiziki hərəkət etmirlər. Aynı ancaq beyni hərəkət etdiyinə görə beyin daha da beynin kürəsi daha da böyüyür. Amma bədən isə günü-gündən nazikləşir. Əvvəllər biz 100 il, 200 il bundan qabaq fikirləşəndə baqatırlar vardı, şeylər vardı. İgidlər vardı bizim. İndi necə? Əskərə gedən uşaqlara baxsın, məktəbdə 11-də oxuyanlar cılız-cılız uşaqlar. Baqatır nə deməkdir? Yəni həm də ki, həm pəhləvan idi, həm də ki, bir tərəfdən də götürsən, həm də ki, şeydir, həmin o igid, o sastayətlini idi, yəni imkanlı idi. Yəni o imkanlı idi, ona ki, onun gücü vardı. İndi nədir? İndi sadəcə biri, belə deyək də, çox bəlkəm belə deyə də dünyaya gəlməyə bilərdi. Onun iynələrlə, malicələrlə dünyaya gəldi və fiziki biraz çox qüsurlu da, günü-gündən qüsurlu əmələ gəlir və qüsuru saxlayırlar və sabah nə olur? O uşaq əli ayağı nazik və onun da sonra genetikasında yenə də bir uşağa mələ gəlir, o da biraz da nazik olur, biraz da... Evolüsiya sözünü deyirdi, yəni ki, misalsın... Səncə indi evolüsiya böyüklüyə gedir insanın, ya kiçiliyinə gedir? Fiziki olaraq kiçilir, düz deyirsən, yəni ki, o əvvəlki zamanada fiziki olaraq hərəkət eləməyə ehtiyac var idi deyə, o insanlar o tipdə idilər, o tipdə idilər. İndi çox oturub kompüterin qabında misalsın, uca hiss olunur da həqiqətən məktəb uşaqları. Həmçinin evolüsiya baxımından rudiment deyilən bir şey vardı, misalsın, bizim bu ayağımızdakı 5-ci balaca barmaq ki var, o heç nə lazım deyil də bildiyin necə. Nə vaxtsa lazım olub deyə, o indi bizdə vardı, o da yavaş-yavaş çox güman ki itəcək. O bir dənə ona lazımdır ki, yəni ki, girəndə ayağın da stula dəyir, ağrıyırdı, bir dənə başqa heç nə lazım deyil. Yox, mənim məsələdə o bursa ikinci barmaqla heç lazım, birinci başa düşün lazım deyil deyirsən. Yəni bu lazım deyil. Bəs bu nə üçün lazımdır? O var, onu bilmirəm, amma bu 100% lazım deyil. Həmçinin insanda misalsız qoruyufası bir şey olur, rudiment. İndi də toxuranda hiss olur ki, burada nəsə sümük vardır, bildiniz mi? Əvvəl yəqin ehtiyac olub da, nə bilim. Rudiment deyirlər də o da. Deyirsən, indi əvvəl bizi babalarımız, ulu babalarda qoruyufsa da olur. Nə, ən azından götürsək... Bu etimologiyadır, ya barmaq məsələsi, hə. Yəni, sübüt olunub da, yəni... Adicə biz hamamda çox qalanda, yarımçadan çox qalanda əlin içindəki bu dəri şişir də, görmürsən də yəqin. Yəni, orqanizm adaptasiya olunur o mühitə, o vlajnistə. Ona uyğunlaşır. O para, o istiliyə, temperatur, hər şeyə uyğunlaşır. Sürüşməmək üçün ucaq uyğunlaşmağa başlayır, bildiyin necə? Eyni tem, bu elə bir ki, 30 dəqiqə ərzində baş verir, sənin dediyin tema ki var. Bədən getdikcə cılızlaşır, ehtiyac olmur. Hə, o uca illərlə baş verən bir şeydir. Mən misal üçün yad planetlilər var yoxsa yox, bu sualı həmişə fikirləşirdim. Ona cavabı mən Interstellar kinosunda tapdım. Yad planetlər elə biz özümüzük, prosto gələcəkdən. Yəni, o nə mənada verir? Misal üçün, biz görürük ki, oradan hansısa ulduz düşdü yerə, düzdür. Hansısa ulduz söndü orada, düzdür, partladı söndü də, biz buradan onu görürük. Amma biz o orada baş verib 100 min il əvvəl onun işığı hələ bizə indi onun sönməsi bizə indi çatır da. Yəni ora çatmaq üçün biz 100 min ildən sonra biz hələ ora gedərik, ora çata bilərik, onu düz görmərik orada. Eyni tema nəyə mən aparıram? Misalsın, yəni orada nə baş veribsə, evolüsiya baş veribsə, biz onları görməmişik. Biz onu sonra görürük deyə. Biz sonradan görürük, onlar bizə yad planetli kimi gəlirlər, dedim. Misalsın, orada əgər həyat varsa. Eyni qayda adicə mağarada yaşayan insanları götürək. Mağarada yaşayan insanlara biz indi gedib tutaq ki, 5000 il əvvəl, yəni vaxt olub onlar. Ora getsək, sensorlu telefon onların qabağına. Sən onda ki, paralel limirə girirsən. Yəni sənin dediyin fərq. Hələ yox. Sənin dediyin fikirlər yəni gəlib paralel limirə çıxır ki, biz indi yaşayırıq və biz 3000-ci ildə də paralel yaşayırıq elə bil. Yaşanlar var, hə. Və paralel 3000-ci ildən 2000-ci ilə biz inoplanetyanı görəndə əslində bu onlar, özümüzü, ya, yəni mən sadəcə lori dildə izah eləmirəm, istəyirəm ki, izləyicilər də hamısı kimsə maraqlısa
Temantusun. Yəni biz elə bil 2000-ci ildə yaşayırıq, biz 3000-ci ili uca yaşayırıq əslindən qabaqda. Amma 3000-ci ildən gəlib 2000-ci illərdə nə isə orada dəyişilik, özümüzü görsətmədən falan. Bir-birimizi görəndə uca yad planetini kimi görürük. Bəli, yad planetini, uca bir-birini tanımırıq, belə deyək. Eyni ihtimal, yəni bizim planetimizə də nümunə gətirmək olardı. Biz mağaralı insan qabağına, bu sensorlu telefonu onun qabağına çıxsaq, naqışın gecədi. O bizə baxıb deyəcək ki, bu yad planetlidir, bu kimdir? Halbuki aramızda nə bilim 5000 10000 il fərq var. 5000 yox, adi 500 il bundan öncə mən statistikada oxumuşdum. Yəni 500 il bundan öncə insan indi bugünkü bir insan 500 il geriyə getsə o sadəcə 20 gün yaşaya bilər. Yəni 20 günə xəstələnib öləcək. Ona görə o çirkinliyi, o natəmizliyi, o torpaq üstə yatmağı heç bir ədiyazat yoxdur sən üçün artıq. Yəni bir dəri şquru olacaq və onda yatacaqsan, yeməkdə qurd olacaq, ya nəsə olacaq. Yəni bunların hamısını təsəvvür etmək asandır, amma realda yaşamaq çətindir. Yağış yağır, peç yoxdur, heç nə yoxdur. Odun qırağında sinirsən, yəni bunlar hamısı katastrofikdir. Yəni rütubət falan, orqanizm illər boyunca uyğunlaşıb onlara uyğun. Tamamilə yəni o barədə düz deyirsən ki, yəni 500 il daha geriyə getsək, onlar bizi inoplanetyan kimi görəcək. Onlar bizim paltarımızı görəcəklər, deyəcəklər bu yad planetlidir. Amma biz fizioloji olaraq zahiri görünüşdən çox az dəyişilmişik deyə ola bilsin çox tüklü olublar, indi daha az tüklü. Bu baxımdan dəyişiklik var, amma düz deyirsən də, yad planetlər də bir çox vaxt keçəl olurlar. Məzilləşir gibi dərəcə. Demək, bir kişilər hazır olur keçəlləşmə. Bu o deməkdir ki, biz artıq 3000-ci eraya keçirik. Düzdür. Yəni, bizi də nə baxsa tarix kimi gətirəcəklər. Bunlar qədimdə binada afmalı yaşayırlar, işləyirlər bənzər. Elə ki, şey, onlar qədimdə şey, iPhone işlədirdilər. iPhone'a şey göz qırırdılar. Nokia'da. Yox, gülməli gələcək də iPhone'lar onlar kinoya baxırdılar. Yəni onlara gülünc gələcək ki, virtual nimirdə girdin kinoya baxdın. Kinonun özü daha ssenaristin yaxından baxırsan, istədiyin oyunçuya əl də vurursan. Ay sal, sürətləri orada hətta dəyişmədi mümkün olacaq. Bir neçə sürət verəcəklər. Ki maraqlı olsun. 3D necə ki bizə gəlir? Kino hamısı başdan ayağa 3D olmur. Hansısa bir momentdə o əjdaha belə fırlananda 3D görsədir və bizə o açığını taxtırırlar bütün kinonun başdan ayağa ki o momenti üstündə. O momenti düşsün. Orada adam elə hər dəm aşuşenə də eləmək istəyir ki, belə əlbum. Başda yaxınlaşırıq da 3D aləminə, yəni virtual. Beyin tələb eləyirdi, o qaçılmazdı, yəni olmalıdır. İnkişaf ona doğru aparır bizi. Yəni biz, mənim fikrimcə... Bəs virtual mirdə aləm işləsə, sistemlər uca başlasa işləməyə, bəs zahiri dünyada nə olacaq? Yəni söhbət də ondadır. Uca onunla paralel süni intellekt inkişaf eləməlidir və robot sistemlər, insanların əvəzində işləri uca robotlar görməlidir. İnsan isə vaxtını daha çox virtual mirdə uca... Öz şəxsi, belə izah edir. Burada rəqabət də gedə bilər də, yəni... İki virtual nimir bir-birinlə rəqabət aparır, sən çalışırsan ki, məsələn... Əlbəttə, kampaniyalar arasında rəqabət gedəcək, o heç. Orada da adı ola bilər də, məsələn, adı Instagram kimi, sən nə qədər populyarsan orada, virtual nimirdən sən... Həmən ki, onda hamısı var, reyting var orada. Reyting var, sənin ürəyin xalın var, sən sabah virtual nimirdə daha işə düzəlməyə gedirsən orada, virtual nimirdə də iş olacaq, göyə sən orada işləyirsən, sənin dərəcəvə baxacaqlar ki, sən... Xuligan dərəcəsindəsən, ya sən ağıllı kadrsan. Rating temasını artıq ikisində tədbiq ediblər. İndi oyunda belə olacaq, 100%. Yəni bizim həyatımız oyun olacaq. Ümumiyyətlə, insanın bizim bir dənə anlamadığımız bir şey var ki, biz öz yaşamağımız üçün rahatçılığı istəyirik. Komfort, komfort. Rahatçılıq nədir? Mən heç də eləməyim, belə eləyim, hər şey gəlsin. Gəlsin, gəlsin, yemə gəlsin, pul gəlsin, hər şey gəlsin. Biz prosto bilmirik ki, bu bizi aparır süquta doğru, yoxa doğru aparır. Bəli. Bizə qalxdıq, heç ehtiyac olmur. İndi biz qalxmışıq dağın ucuna, dağın ucuna artıq yavaş-yavaş aşağı düşür. Aşağı düşmək asandır əslində. Amma sən aşağı düşürsən, məntiq, yəni mən düz vurguladım. Yuxarı qalxmaqdır əsas ləzzət, həz.
İdmanda da belədir, həyatda da belədir. Yuxarı qalxmaqdır əsas. Zirvə sanır, zirvə maraqsız olur. Artıq aşağı düşəndə sən rahat düşürsən. Söhbət onda deyil. Hər şey rahatlıqla deyil. Rahatdırsa bu süquta da gedə bilər. Sən dediyində həqiqət də var. Yəni biz robotlara mı ucuzacaq bu dünyanı ya? Mən onu... Süni intellektə. Yəni robotlar məsələn biz yatdıq, gəlmişik yuxuda. Çox çətin, uzun mövzudur. Yəni ətraflı müzakirə olunacaq mövzudur. Mən bu sualın cavabını dində tapıram. Yəni ki Allah rahatçılığı cənnətdə yaradıb. Biz bu dünyada istəyirik ki özümüzün o rahatçılığı quraq, amma alınmayacaq heç vaxt. Eyni qaydada kimlər ki insan ümumiyyətlə çalışır ki, mən belə görmüşəm ki, belə təsəvvür edirəm ki, insan çalışır Allah kimi yaratmağı öyrənsin sanki, bildiniz necə? Eyni qaydada robotu, süni intellekti yaradanda da hər dəfə çalışır ki, insana oxşatsın da, insanın daha da yaxşı olsun, daha da yaxşı olsun. Amma bu yoxluğa doğru aparır, yəni ki, gec-tez süni intellekt bizi görəcək ucu təhlükə kimi. Biz misal üçün telefona funksiya veririk ki, sən hər bir aydan bir inkişaf eləməlisin, təzə funksiyalar tapılmalıdır səndə, bildiniz necə? Telefon görür ki, bu mənim sahibi mənə imkan vermir də bunu inkişaf elətdirməyə. Mən təzə funksiyalar eləmək istəyirəm, mənim sahibim mənə zərətə qoymur misal üçün. Obnovleniya eləmir. Zərətdən obnovleniya knopkasını basmır. Obnovleniya eləmirsən. Ucu insanı təhlükə kimi görür. Ondan asılı deyil, o pis deyil. Ona prosto elə funksiya verirlər ki, sən inkişaf eləməlisən. İnsan isə ona inkişaf eləmək mani olur deyə insanı ucu yox eləməlidir. Bu arada sənin sözünə qüvvətdir. Mən iPhone telefonumu obnovleniya eləmirdim. Yəni yeniləmirdim Azərbaycanda. Yeniləmirdim və yeniləmədiyimə görə və üstündə nömrə olmadığına görə iPhone şirkəti mənim telefonumu sadəcə naməlum bir telefon kimi qəbul eləməyə başladı və mənə mesaj gəldi ki, sizin telefonun filan tarixə qədər ya nömrə taxılmalıdır və ya siz yeniləməlisiniz. Məcbur edirsiniz. Əks halda sizin fayllarınıza nəyinsə itməsinə biz zamin durmuruq. Qalbutda iPhone demək istəyir ki, bundan mən gəl sənin telefonunu bundan sonra qarant durmuram. O iPhone olmaya bilər. Bu verdin oldu keçdi burad. Artıq məsələn 3 ildir ki sən yeniləmirsən. Yeniləmədiyinə görə mənə şərt qoyur qarşıma. Görürsüz? Sənin dediyində də hə, gətirib sənin dediyinə çıxır. O sən məcbur edir ki sən uyğunlaşasan dediyinizə. Bizim filosof söhbətlərimiz bu gün məncə bu qədər. Hə, gedir, davamı çoxdur. Yəni kimə maraqlıdır? Bildirsin fikirlərinizi. Fikirlərinizi bildirin. Bizim bu haqda biz çoxlu dokument filmlərə baxırıq. Dokumentalin filmlərə mən çox baxıram və Suraz da çox izləyir və biz bu haqda müzakirələrimiz var və istədik ki, bir müzakirələrimi sadəcə sizə də paylaşaq. Bizim kimi fikirləşən kimlərsə varsa şərtdə yazın, kommentariyada yazın. Biz də bilək, görək ki, siz neçə nəfərsiniz. Mənə maraqlı olan nədir? Kimlər bizim dediklərimizdən razıdır? Kim hansı mövzuda narazıdırsa, yəni ki, müzakirə etmək istəyirsə, mütləq kommentə bildirsin. Və kim üçün bu mövzudan daha bir təzə məlumat çıxdı? Mənə maraqlı olan budur. Onu istərdim ki, rəyda yazasınız, bildirəsiniz ki, biz də bilək ki, hə, maraqlıdır həqiqətən. Kim hərədin bir fikri vardır. Biz iki nəfər bunu fikirləşiriksə, üçüncü adam başqa bir şey fikirləşə bilər. Kim razıdırsa, yəni öz fikrini yazsın ki, mən razıyam, süni intellektə razıyam. Kim ki razı deyil, o da öz fikrini yazsın ki, mən razı deyiləm, süni intellekt olmayacaq və səbəb nəyə olmayacaq, onu yazsın. Hə, hansı mövzulara toxunaq, onu da yazın. Uğurlar, görüşərik, sağ olun.